Salam, hörmətli televiziya tamaşaçıları, hər vaxtınız xeyir olsun. Efirdə DTV aktualdır. Bugünkü efirimizin qonağını sizə təqdim edirəm. Qonağımız hüquq üzrə fəlsəfə doktoru, vəkillər kollegiyasının üzvü İlqar müəllim Eyvovdur. İlqar müəllim, xoş gördük sizə, hər vaxtınız xeyir olsun. Xoş gördük. Dünya televiziyasına xoş gəlmişsiniz. İcazənizlə söhbətimizə başlayaq. Buyurun. İlqar müəllim, hər kəsə məlum oldu ki, ermənilər bəşəri dəyər kəsb edən tarixi abidələrə qarşı vandal münasibət göstəriblər. Bununla bağlı biz verilişlərimizdə kifayət qədər danışmışıq, amma bundan sonra da danışacağıq, çünki buna susmaq qeyri-mümkündür. Amma istərdim, əgər bugünkü efirimizdə hüquqşünas vəkil iştirak edirsə, istərdim buna bir hüquqi baxış edək. İlk növbədə onu bildirmək istəyirəm ki, erməni dövlətinin və Ermənistanın mövcud siyasi hakimiyyətinin Qarabağda törətdiyi, yəni təkcə Qarabağda deyil, Azərbaycanın digər işğal altında olan ərazilərdə törətdiyi vəhşiliklər sözün əsl mənasında vandalizmdir, yəni vandal hərəkətlərdir. Bununla bağlı həm milli hüquqda, yəni Azərbaycanın daxili hüquqi qanunvericilik sistemində, həm də ki, beynəlxalq hüquqda, yəni konvensiyalarla bu məsələlər kifayət qədər tənzimlənir və istər Azərbaycanın tarixi abidələrin qorunması haqqında Azərbaycan Respublikasının qanunu, istərsə də istər konvensiyaların tələblərini, istərsə də digər qanunverici normaların pozulması ilə bağlı Cinayət Məcəlləsinin müvafiq maddələri bu məsələləri tənzimləyir. Həm bunun qorunması, ha belə bunun qorunması şərtləri pozulduğu halda cinayət məsuliyyətinə və digər məsuliyyətə cəlb olunması halları öz əksini normalarda tapmışdır. İlk növbədə mən Haqa Konvensiyasından danışmaq istəyirəm. 1954-cü ildə qəbul olmuş bu konvensiya silahlı münaqişələr zamanı mədəni irsin, mədəniyyət abidələrinin qorunmasına nəzərdə tutan bir konvensiyadır. Bu konvensiyanın qəbul olunması ümumbəşəri dəyərləri özündə əks etdirən istər tarixi, istər mədəni abidələrin qorunması, onların dövriyyəsi, onlardan belə deyək, münaqişələr zamanı sui-istifadə edilməməsi, onların məhv olmaması, tarixi və mədəni irsin növbəti nəsillərə ötürülməsi üçün zəmin yaratması əsasında qəbul olunmuş bir konvensiyadır. Həmin konvensiyanın 28-ci maddəsində qeyd olunur ki, bu konvensiyanın müddəalarının pozulması konvensiyaya tərəfdaş olan, yəni konvensiyaya qoşulan ölkələrin daxili qanunvericiliklərində, milli qanunvericiliklərində cinayət hüququ aspektdən tənzimlənməlidir. Yəni, konvensiyanın tələbləri pozularsa, üzv olan ölkələrin daxili qanunvericiliyində cinayət məsuliyyəti nəzərdə tutulmalıdır və həmin cinayət məsuliyyətinə uyğun olaraq da vandalizm aktları törədən, mədəni və tarixi abidələri məhv edən şəxslər məsuliyyətə cəlb olunmalıdırlar. Biz konvensiyaya qoşulduqdan sonra, adı çəkilən konvensiyaya qoşulduqdan sonra 2012-ci ildə Cinayət Məcəlləsinə əlavələr olundu və bayaq qeyd elədiyim 116-cı maddə Cinayət Məcəlləsinə əlavə olundu və həmin maddə özündə ümumiyyətlə, beynəlxalq humanitar hüququn pozulması şərtlərini əks etdirir. Yəni, beynəlxalq humanitar hüququn şərtləri pozularsa, hansı cinayət məsuliyyəti yaradır. Həmçinin həmin maddənin 0.8-3-cü maddəsində bilavasitə mədəni irslə bağlı müddəalar öz əksini tapıbdır. Orada qeyd olunur ki, tarixi abidələrin məhv olunması, mədəni mülkiyyətin məhv olunması, ha belə onların münasibətdə uğurluq, soyğunçuluq, mənimsəmə halları baş verərsə, bu, artıq cinayət məsuliyyəti kimi qəbul olunur və cinayət məsuliyyətinə səbəb olur. Kifayət qədər sanksiyası var, 10 ildən 20 ilədək və yaxud da ömürlük azadlıqdan məhrum etmə cəzası nəzərdə tutulubdur. Bundan başqa, beynəlxalq hüquq həm mədəni mülkiyyətin qorunması ilə bağlı, onların qanunsuz dövriyyəsi ilə bağlı Paris Konvensiyasına özündə əks etdirir. Həmçinin digər qanunvericilik və beynəlxalq normalarından mədəni irsin, mədəniyyət və tarixi abidələrin qorunmasına tənzimləyir. Mədəniyyət və tarixi abidələr dedikdə ilk növbədə nə yada düşür? Bunu iki qrupa bölmək olar. Birinci, insan əməyi nəticəsində yaranan ümumbəşəri dəyərlərə malik olan irs. İkincisi isə tarixən, bizlərə gəlib çatan tarixi özündə əks etdirən tarixi abidələr. Bildiyiniz kimi, 30 ilə yaxın işğal altında qalan ərazilərimizdə kifayət qədər böyük sayda mədəni tarixi abidələr mövcud olmuşdur. Hətta rəqəmlər belə fantastik rəqəmlərdir. Yəni, fantastik deyərkən, yəni göz qamaşdırıcı rəqəmlərdir. 4550-yə yaxın tarixi və mədəni abidə erməni işğal altında olmuş və onların bir çoxu da məhv olmuşdur. Təsəvvür edin ki, 67 məscid işğal altında olan ərazilərdə olmuşdur. Amma ermənilər bu rəqəmləri azaldırlar. Təbii ki, təbii ki, onların da o xislətinə irəli gələn bir məsələdir. Bunlardan demək olar ki, 63-ü tamamilə məhv olubdur, 4-ü isə qismən
deməli erməni vandalına tuş gəlibdir, rast gəlibdir. Bundan başqa 83.500 eksponat olan 26 muzey, 700-dən çox tarixi abidə və arxeoloji qazıntılar və bunların bu rəqəmləri deməkdə məqsədim odur ki, yəni kifayət qədər böyük bir irsimiz orada qalıb. Yəni Azərbaycanın tarix və mədəniyyət beşiği olan Qarabağımızda və digər işğal altında olan ərazilərimizdə bizim tariximizi, mədəniyyətimizi, bizim kökümüzü əks etdirən kifayət qədər materiallar və abidələr mövcud olubdur. Həmin abidələrin məhv olunması təbii ki, nəticəsiz qalmamalıdır. Yəni istər daxili hüquqla, istər beynəlxalq hüquqla. 2012-ci ildə UNESCO-nun təşəbbüsü ilə deməli tarixi mədəni abidələrin irsinin qorunması, onların qanunsuz dövrəsi ilə bağlı tədbirlər keçirilmişdi. 8-ci konferans keçirilmişdi və həmin konferansda bizim Xarici İşlər Naziri tərəfindən deməli müvafiq monitorinqlərin keçirilməsi və Ermənistanın hesabat verilməsi tələb olunmuşdu. Həmin sənədlərdə artıq belə deyək Ermənistan tərəfi manipulyasiya eləsə də vəziyyətdən kifayət qədər materialları təqdim eləməsə də, amma UNESCO bizim təkidimizlə sənədlər hazırlamışdı və hesabatlar hazırlamışdı. Həmin hesabatlardan artıq görünür ki, bizim tarixi abidələrimiz sözün əsl mənasında vandal münasibətə məruz qalmışlar və tarixi abidələrin məhv olunması prosesi deməzdim ki, başlayıb, bəlkə də həmin dövrə artıq qurtarırdı. Və bu sənədlər beynəlxalq təşkilatların, xüsusən də BMT-nin Ermənistana qarşı kifayət qədər sanksiya yürütmək, sanksiyalara məruz qoymaq üçün şərait idi. Lakin beynəlxalq aləmin ikili standartları bu qədər faktlar ortaya qoyulduğu halda, bu qədər hüquqi əsaslar ortaya qoyulduğu halda Ermənistana qarşı hər hansı bir sanksiyalar tətbiq olunmamış və cavabsız qalmışdır. İlqar müəllim, üzr istəyirəm, sözünüzü kəsəcəm. Tamamilə doğru buyurursunuz. Nədənsə dünya böyük bəşəri dəyərlərdən danışsa da, amma bu faktlara göz yumurlar, susurlar. Niyə? Səbəb nədir? Bax, söylədiniz ikili standartlar. Burada ikili standartlar yenə də öz rolunu oynayır. Niyə susurlar? İstər Avropa Birliyi olsun, istərsə beynəlxalq Birləşmiş Millətlər Təşkilatının aparıcı qüvvələri olsun, bu münaqişəyə daim belə deyək, yad baxıblar. Yəni, bizə münasibətdə yad baxıblar. Əslində, haqlı olan biz, işğal altında torpaqlarımız, işğal altında qalan torpaqlar bizim, mədəni irsimiz məhv olmağa belə deyək də, məruz qalan ölkə biz olduğumuz halda bizə hər hansı bir dəstək verilməyibdir. Sözün əsl mənası dəstək verilməyibdir. Və cənab prezident də dəfələrlə çıxışlarında vurğulayıb ki, mənə birbaşa və yaxud dolayısı yollardan deyirdilər ki, sən məğlub olmuş ölkəsən və bu reallıqla barış. Amma cənab prezident sonuncu çıxışında da qeyd elədi ki, artıq biz yeni reallıq yaratdıq. Biz artıq dünyaya bu münaqişəyə fərqli rakursdan baxmağa şərait yaratdıq. Baxın ki, burada məsələ nədir? Haqq kimdir, nahaq kimdir? Yəni, bizim bu mədəni irsimizin qorunması və inkişaf elətdirilməsi, aşkar olunması təkcə bizim üzərimizə düşən bir öhdəlik deyil. Bütün dünya, xüsusən də Haqa Konfesiyasına üzv olan bütün ölkələr bunun tərəfdarıdırlar və bunu qorumalıdırlar, bu işləri aparmalıdırlar. Belə olan halda əksinə bizim tarixi abidələrimizin məhv olmasına, dünya ictimaiyyətinin, dünya təşkilatlarının, beynəlxalq təşkilatlarının göz yumması təbii ki, bizim üçün çox ağırdır və çox acınacaqlıdır. İlqar müəllim, biraz öncə məscidlərdən də danışdınız və söylədiniz ki, məscidlərimiz də dağıdılıb. Bilirsiniz, tək müsəlman məscidləri dağıdılmayıb. Eyni zamanda da qeyd etmək istərdim ki, müsəlman məscidlərindən əlavə, tarixi abidələrdən də əlavə, eyni zamanda xristiyan abidələri də vandallığa məruz qalıb. Onlar bu atdıqları addımla nə demək istəyiblər və nəyi sübut etmək istəyiblər, kimə sübut etmək istəyiblər? Bayaq adını çəkdiyim Haqa Konvensiyasında və digər beynəlxalq normalarda, həmçinin bizim Cinayət Məcəlləsinin 116-cı maddəsində göstərilən normada təkcə tarixi mədəniyyət abidələrinin məhv olunması, vandal münasibətə məruz qalması deyil, həmçinin onların adlarının dəyişilməsi, özgənkiləşdirilməsi, satılması və yaxud da modifikasiyasının dəyişdirilməsi kimi məsələlər öz əksini tapır. Bilirsiniz, təkcə məscidə münasibətdə olmayıb bunların vandallığı və yaxud da egoları. Bunlar da tamam başqa məsələ olubdur. Bunlar oradan Azərbaycan tarixini tamamilə silmək istəyiblər. Bunlar dərk edirlər ki, Albaniya Azərbaycanın hüquqi varisliyində olan bir dövlət olubdur. Və Alban mədəniyyəti, Alban tarixi, Alban dini inancları
bizə məxsusdur. Yəni bizim kökənimizə məxsusdur. Və onlar da o Alban kilsələrini Katolik kilsəsinə çevirməklə və yaxud da onun belə deyək tarixi memarlıq üsullarına dəyişməklə güya öz düşüncələrindən tarixi dəyişmək tarixi dəyişməyə nail olmaq istəyirdilər. İlqar bəy, sizin sözünüzə qüvvət, istərdim bir balaca sizin fikrinizi əlavə edim ki, ermənilər bizim tarixi abidələrimizin üzərində sünni tarix yazıblar. Yəni, bu atdıqları addım da təbii ki, qanun tərəfindən cəzalandırılmalıdır. Bayaq qeyd edədim ki, tarixin təhrif olunması, tarixi abidələrin öz orijinal versiyasının dəyişdirilməsi, onların modifikasiya olunması artıq bu beynəlxalq konvensiyalara zidd olan bir məsələdir. Və beynəlxalq konvensiyalarda birbaşa milli qanunvericiliyi istinad elədiyinə görə cinayət məsuliyyətinə səbəb olur. Bilirsiniz, Alban məbədləri özünün məxsusluğu var. Buna nə qədər dəyişsələr də onların dairəvi kümbəzlərin olması, onların memarlıq üsullarının katolik kilsələrinin tikilməsindən fərqli olması nə qədər də tarixi yazı ilə dəyişsələr, orada daşları da dəyişsələr, müəyyən ikonları da dəyişsələr, yenə də ona nail ola bilmirlər. Çünki bunun özünün tarixi üslubu var. Həm mədəni üslubu var, həm dini üslubu var. Biz tarixi abidələrimizdən danışırıq, abidələrimizə qarşı törədilən vandallıqdan danışırıq. Biz insan hüquqlarının pozulmasını da qeyd etməliyik. Xocalı faciəsini biz yaşamışıq, bu da bir tarixdir, biz bunu unutmamalıyıq. İstərdim, bax, bu barədə də sizin fikrinizi eşidim. İnsan hüquqlarının tapdalanması da qanun qarşısında, belə deyək, cəzasız qalmamalıdır, elə deyilmi? İnsan hüquqlarının ən zirvəsində dayanan hüquq insanın yaşamaq hüququdur. Və bu Xocalı faciəsində ermənilər təkcə soyqırım törətməklə bir cinayət törətmiblər. Bunlar insanların yaşamaq hüquqlarını əlindən alıblar. Yəni, həm fiziki olaraq həyatdan məhrum ediblər, həm də bunların kökənli olaraq, daimi olaraq yaşadığı ərazidən sürgün olunmasına, əyri yalan, baş açıq qaçmasına gətirib çıxaran hərəkətlərə yol veriblər. Mən bu yaxınlarda bir tarixçinin araşdırmalarına qulaq astım. Holokostda olmayan vəhşiliklər törədilib burada. Burada yəni uşağın hissələrə bölünüb itə atılması, daxili orqanların çıxarılması, dərilərinin soyulması, yəni fəlakət olubdur. Həqiqətən faciə olubdur. Yəni bu sözlə deyiləsi, ağılla təsəvvür ediləsi bir məsələ deyil. Yəni bu insan qəddarlığının ən yüksək zirvəsində dayanan bir hərəkətlər olubdur. Və bu da təbii ki, cavabsız qalmamalıdır. Hərbi tribunallar buna mütləq qaydada münasibət göstərməlidirlər, ad hoc şəkildə hərbi tribunallar yaradıla bilər və erməni, həmin dövrdə erməni ordusunun başında dayanan hərbi cinayətkarlar məsuliyyətə cəlb olunaraq bu qanlı cinayətlərə görə cavab verməlidirlər. Yəni, bu cavabsız qalmamalıdır. Düzdür, onların çoxsu, bir çoxu 2-ci Qarabağ savaşında artıq məhv edilibdir. Azərbaycanın şanlı ordusu, şanlı əsgərləri tərəfindən artıq məhv ediliblər, fiziki cəhətdən məhv ediliblər. Amma buna baxmayaraq, yenə həyatda qalan və məsuliyyətdən kənar qalan canilər var. Xocalı soyqırımına, bir xalqın, bir millətin soy kökünə qəsd edən hələ hərbi cinayətkarlar var. Ona görə tamamilə doğru vurğulursunuz, tamamilə doğru qeyd edirsiniz ki, bəli, bu cavabsız qalmamalıdır. Bu, insan hüquqlarının, insan haqlarının pozulmasının ən bariz nümunəsidir və təbii ki, dünya buna susmamalıdır. Dünya mütləq qayda buna münasibət göstərməlidir. Münasibət göstərməlidir ki, bəli, bu, bugün Azərbaycanda törədilibsə, sabah başqa bir Avropa ölkəsində törədilə bilər. Ona görə də, bax, belə hadisələrin qarşısı alınmalıdır. Qarşısı alınmalıdır və mütləq qayda cavabı verilməlidir, cavabsız qalınmalıdır, məsuliyyətə cəlb olunmalıdırlar həmin şəxslər. Və bu hadisələri də həyata keçirən şəxslər terroristlərdir. Təbii ki, onlar terror aktından bərabər soyqırım cinayətini törədirlər. Orada bir neçə cinayət əməlləri var. Təkcə terror aktı və yaxud təkcə soyqırım deyil. Orada müharibə cinayətləri var, orada insanlıq əleyhinə cinayətlər var, orada sülh əleyhinə cinayətlər var. Yəni, kompleks şəkildə bu materiallar toplanılmalı və beynəlxalq hərbi tribunallar qarşısında həmin şəxsə cavab verməlidir. İlqar müəllim, bəyək çıxışınızda qeyd etdiniz tarixi əşyalar.
Bax, bu barədə istərdim danışaq. Tarixi əşyaların satılması və yaxud başqa ölkəyə aparılması, mənimsənilməsi. Bax, bu barədə də istərdim sizin fikrinizi bilim. Çox xanım, bayaq qeyd elədiyim normalar həqiqətən hər tərəfli şəkildə beynəlxalq humanitar hüququ tənzimləyən normalardır. Xüsusən də Cinayət Məcəlləsinin 116-cı maddəsi. Orada həmçinin... Yəni, həmin qanunda tarixi əşyalar da aiddir. Bəli, onların özgənkiləşdirilməsi, satılması, öz adından sərgilərdə təmsil olunması, göstərilməsi, bunlar da hamısı humanitar, beynəlxalq humanitar hüququn pozulmasıdır. Yəni, illər boyunca ermənilər həm bizim tariximizi təhrif etməyə çalışmışlar, özünküləşdirməyə çalışmışlar, həm də mədəni abidələrimizi, mədəni sosial işlərimizi özünküləşdirməyə çalışıblar. Belə ki, bizim kulinariyamız olsun, istər bizim rəsm əsərlərimiz olsun, bizim musiqimiz olsun, daim bunu özünküləşdirmək istəyiblər və özünkü kimi təqdim etmək istəyiblər. Və bununla bağlı da hökumət də kifayət qədər işlər görübdür. Yəni, istər Xarici İşlər Naziri olsun, istər UNESCO-nun buradakı nümayəndəliyi olsun, daim bu məsələləri qabardıblar və Azərbaycan tarixi irsinin erməninkiləşdirməməsi üçün konkret fəaliyyət göstəriblər. Dəfələrlə məsələlər qalxıbdır və göstəriblər ki, bunlar beynəlxalq humanitar hüququ pozurlar. Ermənilər konkret olaraq istər Haqa konvensiyası olsun, istər digər silahlı münaqişələr zamanı qəbul olmuş konvensiyaların tələblərini pozurlar. İlqar müəllim, istərdim bir məqama toxunum, belə ki, tarixi əşyaların qiyməti yoxdur. Amma çox təəssüflər olsun, biz də qeyd edirik hər zaman, ermənilər hansı ki muzeylərimizdə arxeoloji qazıntılar zamanı tapılmış əşyaları biz sərgiləyirdik, həmin əşyaları ermənilər başqa bir şəxsə, başqa bir ölkənin vətəndaşına satıblar və həmin vətəndaş da bu əşyanı alıb və öz ölkəsinə aparıb. Amma indi artıq torpaqlarımız erməni işğalından azad olunub. Əgər təsadüf nəticəsində bizə aid olan əşya kiminsə evində, başqa bir ölkənin vətəndaşının evində tapılarsa, təsadüf nəticəsində tapılarsa, bax, onda hansı addımlar atılacaq? Həmin şəxsdən o əşya alınacaq geri? Bəs o, axı, bu əşyanı alarkən müəyyən məbləqdə pul ödüyüb alıb erməniyə? Biz bu məsələdə bir neçə aspekt var. Birinci, Azərbaycan tarixi abidələrin qorunması haqqında qanunun tələbləri var. Orada qeyd olunur ki, Azərbaycan Respublikasının dövlətinə məxsus tarixi mədəni abidələr satıla bilməz. Yəni, satılmanın predmeti ola bilməz. Digər tərəfdən həmin şəxsin... Bu bizim qanundadır. Bəli, digər tərəfdən həmin şəxsin, yəni alan şəxsin, tarixi abidənin və yaxud eksponatın, muzeyin hər hansı bir mədəni tarixi abidəsini alan şəxsin vicdanlı olub-olmaması məsələsi var. Yəni, onu əldə edərkən o vicdanlı əldə edib, yoxsa hər hansı bir qanunsuz yolla əldə edib. Əgər qanunsuz yolla əldə olunması sübuta yetirilərsə, təbii ki, o məsuliyyətə cavab olunacaqdır. Yox, qanuni yolla əldə edibsə, onun əvəzi ödənilməklə o verməyə borçludur. Yəni, ödədiyi pulu kompensasiyasını almaqla o, Azərbaycan Respublikasına həmin o tarixi mədəni eksponatı qaytarmağa borçludur. Aydın da təşəkkür edirəm İlqar müəllim. Minnətdaram ki, bugünkü efirimizdə iştirak etdiniz. Bizi maraqlandıran sualları da cavablandırdınız. Təşəkkür edirəm. Çox sağ olun, Könül xanım. Hər zamanki kimi aktuallığına qoruyan, aktual verilişinə dəvət elədiyinizə görə minnətdarım bildirirəm. Təşəkkür edirəm, çox sağ olun. Hörmətli televiziya tamaşaçıları, qeyd etmək istərdim ki, bugün DTV Aktualın qonağı, hüquq üzrə fəlsəfə doktoru, vəkillər kollegiyasının üzvü, tanınmış vəkil İlqar müəllim Eyibov idi. Bir daha sizə dərin təşəkkürümü bildirirəm. Bizə ayrılan efir vaxtımız sona çatdı, hörmətli televiziya tamaşaçıları. DTV Aktualı izlədiniz. Sağ olun.